İyunun 28-də Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyində Amerika Birləşmiş Ştatlarının müstəqillik bəyannaməsinin 248-ci il dönümü İstiqlaliyyət günü qeyd edildi. İstiqlaliyyət günü münasibəti ilə təşkil edilən rəsmi qəbulda dövlət rəsmiləri, ictimai siyasi xadimlər, vətəndaş cəmiyyətinin, eləcə də media qurumlarının təmsilçiləri, mədəniyyət xadimləri, Azərbaycanda fəaliyyət göstərən diplomatik missiyaların rəhbər və nümayəndələri iştirak edirdi. Əvvəlcə Amerika Birləşmiş Ştatları Hərbi Dəniz Qüvvələrinin bayrağı meydana gətirildi. Daha sonra Azərbaycan Respublikası və Amerika Birləşmiş Ştatlarının dövlət himnləri səsləndirildi. Minlərlə can qurban oldu, sinən hərbə meydan oldu. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Mark Libby açılış nitqi söyləyərək Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasındakı əlaqələrin prioritetlərinə toxundu. Biz bu il güclü, strateji mühüm enerji əlaqələrimizin transformasiyasının da şahidi olduq. Amerika Birləşmiş Ştatları Azərbaycan enerji tərəfdaşlığının ilk 10 illiyində Amerika Bakı-Tiflis-Ceyhan və Cənub qaz dəhlizinin konsepsiyası, inkişafı və əməliyyatına vacib dəstək göstərib. Bu layihələr bizim ən valehedici ortaq nailiyyətlərimiz arasındadır. Səfir həmçinin Azərbaycanın bu il COP29-a ev sahibliyi etməsindən də danışdı. Bu il Azərbaycanın COP29 sədirliyi tərəfdaşlığımızda növbəti mərhələdir. Artıq götürülən öhdəliklərin icrasını sürətləndirən, eləcə də maliyyələşmə, tullantıların azaldılması və planetimizi gələcək nəsillər üçün qorumaq, habelə 1.5 arzusunu canlı tutmaq üçün gələcək ambisiyaları yüksəldən uğurlu COP29, ortaq məqsədimizi dəstəkləmək üçün Azərbaycanla işləməkdən sevincliyik. Amerika Birləşmiş Ştatlarının prezidenti cənab Joseph Biden Azərbaycanın müstəqillik günü münasibəti ilə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə ünvanladığı təbrik məktubunda eyni zamanda Bakı Enerji Həftəsinə göndərdiyi məktubda da Azərbaycanla Birləşmiş Ştatların enerji təhlükəsizliyi, regional təhlükəsizlik və terrorçuluğa mübarizədə daxil olmaqla birgə maraqlara söykənən strateji tərəfdaşlığını vurğulamışdır. Eyni zamanda məktubda regional və qlobal məsələlərdə, o cümlədən iqlim dəyişikliyi və yaşıl enerjiyə keçid sahəsində qarşılıqlı əməkdaşlığımızı dərinləşdirməyə və cari ilin noyabrında Bakıda COP29 tədbirinin uğurla keçirilməsində Birləşmiş Ştatlarının Azərbaycana dəstək verməyə hazır olduğunu bəyan etmişdir. Mərasimin rəsmi hissəsindən sonra qonaqlara ziyafət verildi. Bu dəfəki bayramın mövzusu Amerika Milli Parkları olduğundan açıq səma altında bu parkları özündə əks etdirən müxtəlif eksponatlar xüsusilə qonaqların diqqətini cəlb edirdi.